Salam, xəbərlərlə tanış olun. Cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimi pozulub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Türkiyənin Hakkari və Şırnaq vilayətlərində Uludərə hadisələrinə etiraz edən separatçı kürdlərlə təhlükəsizlik qüvvələri arasında qarşı durmalar yaşanıb. Fəallar yollarda barikadalar quraraq nəqliyyatın hərəkətinə mani olmağa çalışıblar. Polisin aksiyaya müdaxiləsi isə sonda qarşı durmalara çevrilib. Fəallar daş və yanıcı kəsici maddələrlə polisə hücum ediblər. Polis göz yaşardıcı qaz və təzyiqli su ilə aksiyanı dağıtmağa çalışıb. Qarşı durmalar zamanı bir neçə nəfər xəsarət alıb. Hakkari'də də oxşar zorakılıqlar müşahidə olunub. Bir qrup üzü maskalı etirazçı polis məntəqəsinə molotov kokteyli atıblar. Etirazçılar Uludərə xalqı yalnız deyil və s. kimi şüarlarla çıxış ediblər. Rusiya prezidenti Putin hərbi doktrinanın yeni variantını təsdiq edib. Rusiyanın Təhlükəsizlik Şurasının saytında dərc olunan mətndə deyilir ki, hərbi təhlükələrin və hərbi hədələrin informasiya məkanına və Rusiyaya müdaxilə riski mövcuddur. Əsas kənar hərbi təhlükələrə NATO-nun güclənməsi və Rusiya sərhəddinə yaxınlaşması, xarici hərbi qüvvələrin Rusiyaya qonşu dövlətlərdə yerləşdirilməsi, Rusiyaya ərazi iddiaları göstərilir. Əsas daxili hərbi təhlükələr sırasına isə əhaliyə informasiya təsiri daxil edib. Qeyd edək ki, sənəddə əsasən Rusiyanın hərbi gücdən istifadə etməsi hüququnu özündə saxlaması səbəbləri arasında xaricdə öz vətəndaşlarını qorumaq haqqı da göstərilir. NATO Əfqanıstandakı 13 illik mövcudluğuna rəsmən son verib, Əl-Cəzirə bildirib ki, bu münasibətlə paytaxt Kabildə tədbir keçirilib. Maraqlıdır ki, NATO öz tədbirini gizli şəkildə həyata keçirməli olub. Əcnəbi hərbiçilər Talibanın hücumundan ehtiyat etdiklərinə görə tədbir təntənədən uzaq olub. Bundan sonra ABŞ-ın rəhbərliyi etdiyi İSAF adlı hərbi qrup Əfqanıstanda hərbi təlimlər keçəcək və orduya dəstək verəcək. 2011-ci ildə isə Əfqanıstanda olan əcnəbi hərbiçilərin sayı 130 min nəfər idi. Onlar 50 ölkəni təmsil edirdilər. Bundan sonra isə 350 milli Əfqanıstan ordusu bütün məsuliyyəti öz üzərinə götürməli olacaq. Sadə Əfqanlar NATO-nun gedişindən narahatdır. Onlar qorxurlar ki, ölkədə siyasi stabillik yenidən təhlükə altına düşə bilər. Talibanın fəallaşması da sadə insanlar tərəfindən xoş qarşılanmır. Hava haqqında məlumatla davam edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi əsəcək, havanın temperaturu gündüz 8-10 dərəcə isti olacaq.